paketli yer. Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, dünən anamgildən, qonşularından topladım qızıl güldü. Bugün bunun mürəbbəsini, kompotunu, bir də çay üçün qızıl gülün quruldurmasını sizinlə bölüşmək istəyirəm. Maraqlı bir yeməyimiz var sobada. İnşallah ki, hamısını çatdırarıq. Dostlar, belə balaca gönçələri topladıq. Hansı ki, o qızıl gül quruması olur çaylara, çay dəmləmək üçün. İndi mən də bundan toplamışam. Qurudacağım. İnşallah hər dəfə çaya istifadə edəcəm. Yarpaqlarını təmizləyirik. Mürəbbəli üçün də, eynən kompot üçün də hamısını təmizləyirik. Hansı ki, bu ağ yerləri var, bunları belə mətbəx qayçısından kəsirik. İndi aydın deyirlər ki, bu hissəsi biraz acı olur, ona görə hamısını belə təmizləyib yığırıq. Dostlar, gülün ləçəklərini təmizlədim. Demək 100 qram gül ləçəyinə 1 kilo şəkər tozudur. İndi mən 2 kilo şəkər tozunun mürəbbəsini hazırlayacağım. Yəni indi bizə 200 qram gül ləçəyi lazımdır. Çəkək bunu, qalanını da kompot eləyəcəm. Təmizlədiyim bu çay içində olan gül qurusunu yuyaq. Təmiz bir süfrənin arasında suyu çəkilsin. Sonra təmiz bir bərəqin üstündə sərin yeri sərəcəm qurusun. Artıq mürəbbəmizi, kompotumuzu hazırlayaq. Çay üçün qurutduğum qızıl gülü yudum, süfrənin arasına saldım, quruyub. İndi bunu yuxarı evdə, sərin bir otaqda qoyacağım. Özü haçana quruyar. Bu hazırdır. İndi mürəbbə üçün birinci çəkək, gül ləçəklərindən götürək, qalanını da kompot edəcəm. İndi birinci 200 qram demək qızıl gülə 2 kilo şəkər tozu, 2 litrə də su tökürük. Şərbətimiz qaynayanda gülümüzü yuyub indi içə tökürük.
sonra ağız şirinlə hər kəsin içində də bizim. Gülü bankaya tökdükdən sonra bir xrustal stəkandan 2 barmaq aşağı şəkər tozu tökürəm. Tavuklara dövürəm yani bunu. Mesela ocağımızı qaladık. Ləyənimizin ətrafına hər yerini kərə yağına yağladıq ki, sürtəndə yaxşı geçsin. Bitir, qaynatdık. 2 kilogram da şeker tozu töküp biraz şerbetimiz kaynasın. Gülü içine tökeceğim. Adətən mən, yəni belə kompot eləyəndə qaynatmıram. Bir tək çiyələklə qızıl gülü qaynadıram ki, biraz ehtiyatlı meyvədir. Yəni atıb qışqırmasın. İndi şakka qaynayan suyu töküb bir buğumda ocaqda qaynadıb götürəcəm. Bismillah. Bir həftəyə dəyəcək çiyələmlərimiz. Qozalayıb.
Artıq şərbətimiz qaynayır. İndi gül içine tökürəm. Gülünü pişir. Eynən kompotlar kimi, baxın rəngi belə sarı olur. Axı indi pişənə yaxın lumuduzu tökəndə buna da rəngi olacaq. Abi onu niye bağlıysan? Bunlar zoğu uzananda da külək zat vurup kırır. Ona göre bağlayıram ki. Bak belə uzananda kırılmasın. Bak bu yoğun zoğular. Olsa amanat olur da ne? Uzananda külək vurup kırır. Artıq mürəbbəmiz yetişir. Üzündə belə iri köklər olanda artıq mürəbbənin yetişmək vaxtıdır. İndi çay qaşığımızın da lumuduz tökürəm. Yine çay qaşığının ucunda kompotlarımıza da tökürük. Bakın tökən kimi necə rəngi dəyişir. Şimdi qaynayanda da daha da rəngi gözəlləşəcək. Dostlar, mürəbbəmiz hazır olur. Bu arada da yeməyimizi də hazırlayıram. Yeməyimizdə demək həmişə buğlamanı qazanda etmişik. Bu da yeməyimiz soba buğlaması adlanır. Düzdür, buğulamaya kartof vurulmur, ancaq buna vurulur. Çox fərqli, dadlı, gözəl vitaminli yeməkdir. Ətimiz belə körpə, yağlıdan ət olmalıdır. Və yaxud da quzu əti də, yəni aslında sevsəz ondan edə bilərsiniz. Artıq mürəbbənin hazır olub olmadığını bir damcı suyundan qoyuruq nəlbəkiyə. Görək, qatılaşıbsa artıq mürəbbəmizi götürək. Bayaq götürdüyüm hələ tam hazır deyildi. İndi yenə yenidən yoxlayıram. Necə pişdiyini yoxlamaq üçün də dostlar, əlimizlə belə tən ortadan belə çəkirik. Əgər gec birləşirsə, onda demək artıq mürəbbəmiz hazırdır. Biraz soyusun. Artıq mürəbbəmiz hazırdır, götürürəm. Rəngi çox gözəl oldu dostlar. Soyusun. Biraz soyandan sonra bankalara yığır. Demək, soba buğulaması üçün də bizə lazımdır kartof, belə uzun sos şəkildə doğranılır, pomidor, bibar, soğan, acı bibar, yağlı dana əti, kəklik otu, duz istiyor, biz də dəfnə yapağı.
qaynasın. İçinə isti su döydük. Bankamızı da isti sudur. Bismillah. Ya. Bütün tərəvəzlərimi hamısını lay-lay doğradım. Halqa şəklində. Zövqə görə yenə 3 dənə belə dəfnə yarpağı, biraz da kəklik otu töküb, suyunu töküb, ağzını falqa ilə büküb, qoyuruq sobaya bişsin. Stəkan yarımda su tökürəm. Birinci yağlı kağıt səririk, sonra üzünü falqa ilə bükürük. Sobamızı da öncədən silmişəm. Sobanın demək mən qaz hissəsində bişirəcəm dostlar. Təxmini 1 saata yeməyimiz hazırdır. Gülümüzün rəngi çox açıq idi. Yəni tünd qırmızı rəng, qızıl gül deyildi. Ona görə amma indi qaldıqca demək inşallah qışa kimi qaldıqca rəngi tamamilə gözəl qızaracaq. Yemeğimiz hazırdır. Çok da güzel pişir. Bunu da farklı süfreye ver. Bu defa da soba buğulaması görünümün dalı. Ne güzel değil. Özüne Ne bakan da buğulaması? görürsen ki Bu da soba buğulamasıdır. Qazan buğulaması. Buğulamaya adətən kartof vurulmur, ancaq bu da başqadır. Reseptdir də. Kartoşkalı qəşəng. Güzel tadı var. Şey, 100 gram. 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 100 gram.
Artıq mürəbbəmiz soyuyub. Bankalara doldururam. Qatılığı da, rəngi də çox gözəldir. Dostlar, bugün 9 maydır, qələbə günüdür. Bütün Azərbaycan xalqını təbrik edirəm. Sabah da inşallah 10 may Gül bayramıdır. Həm də Ulu Öndərimizin ad günüdür. Gül bayramı münasibətilə hər kəsi təbrik edirəm. Hər kəsin evində, eşiyində həmişə belə sevinç dolu, gül çiçəkli, inşallah xoşbəxtlik olsun. Gül bayramınız mübarək olsun, əziz xalqım. Gül bayramına elə gül mürəbbəsi pişiririm. Qızılgül mürəbbəsi, qızılgül çayı dəmləyək. İnşallah ki, dadlı olar. Gülün ətri nə gözəllər çayda. Gül bayramına qızılgül mürəbbəsi, stolda qızılgül. Gül bayramı değil mi? Sabah qızılgül bayramı. Qalan da yeni bütçələrim. Bir litri kalmıştı. Edil sana da kim? Pesokla. Peşoslu da. Verin mi? Sağ ol. Yine bir kere. Dostlar, artıq yarpağımızın 3-cü üzünü yığdım. İndi bugün də 3-cü üsulla yarpaq hazırlanmasını sizinlə bölüşmək istəyirəm. Bu dəfə dostlar, limonla edəcəm. Çox gözəl olur limonla hazırlıq banka edəndə. İndi inşallah izləyin. Bu da çox gözəl, maraqlıdır. Bir yarım qaşıq qədər bankamıza dibinə duz tökürük. Dəstələdiyim yarpaqdan 2 ortadan belə qatlayıram, əzmirik. Ehmalca xeyirli olsun. Yığırıq bankamıza.
bankaya qoyduqdan sonra yenə yarım qaşıq qədər duz tökürəm. Doğradığım limondan 2 dilim limon ortasından qoyuruq. Bu sonra limon bunu çox rəngini gözəl sarı, həm ətirli eləyir, həm də yarpaq çox gözəl rəng alır. Üstünə qaynar sudan tökürük. Aşağı sendikcə yarpaqlardan üstünə yığacam. Hələ ağzını bağlamırıq. Belə yana da spitskanı qoyuruq yarpağın üzərinə, tez ağzını bağlayırıq. Soruşsaz ki, niyə? Yəni bu yana ağzını bağlayan kimi ağzı sırf kip bağlanır, həm də bir ayrı gözəl dad verir. Tərs üzünə çeviririk. Suyu tam qapağa gəlsin ki, ağzı kip bağlansın. Dostlar, demək 3 banka limonlu oldu. Çox da gözəl görünür. Ətri də çox gözəldir. Bir bankada yenə quru eləmək istəyirəm. Bunu da bölüşmək istəyirəm ki, hansı üsulla xoşlasaz, o üsulla edərsiniz. Bunu da hazırlayaq. Yenə yarpaqlarımızı dəstəkləyirik. Aralarına aram duz tökürük. Belə uzun sol büküb bankamızı yığırıq. Heç bir su tökülmür. Necə quru duzunu töküb yığırıq. Demək bu qurunu ilk dəfə hazırlayıram. İnşallah ki, yaxşı alınır. Qışda açanda sizinlə bölüşəcəm. Quru da belə dostlar yığdım. Üzərindən sonda duz tökürəm. Ağzını möhkəm bağlayıram. İndi inşallah görək bu necə alınır. Yəqin ki, bu da yaxşı durur. Dostlar, bugünlük hazırladığım, qış üçün hazırlığım qızılgül kompotum. İnşallah rəngi getdikcə qızarır. Qızılgül mürəbbəmiz, limonlu yarpaq tutmamız, bir də quru sıxı yarpaq tutmamız, bir də yeri növdə sobada buğulamamız. İnşallah ki, bəyəndiniz. Bizi axıra qədər izləyin. İzləyən hər kəsə öz təşəkkürümü bildirirəm. Gözəl rəylərinizə görə minnətdaram. Dostlar, kanalımıza abunə olmayanlar kanalımıza abunə olun. Like'larınızı əsirgəməyin. Əvvəlcədən hər birinizə təşəkkür edirəm. Kim nə hazırlasa ağız şirinindən xeyirli olsun.